Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərinin mərkəzində icra hakimiyyətinə yaxın, məktəbə, bağçaya yaxın çox gözəl bir yerdə satışa çıxmış bir otaqlı mənzil təqdim edirik. Yeni tikili binadır. Mənzildə çox az müddət yaşayış olub, suyu, qazı, işığı var. Lifli bir binadır. Bir otaq, mətbəx, sanitar qovşanı ibarətdir. Gördüyünüz bu otaqdır. Ümumi sahə 48 kvadratdır. Burada bizim mətbəximiz yerləşir. Belə bir mətbəximiz var. Kombi xətləri çəkilib, su, qaz, işıq daimidir. Bina tam yaşayışlıdır, lifti hal-hazırda işləyir. 6 mərtəbəli yeni tikili binanın 6-cı mərtəbəsində yerləşir. Lift 6-cı mərtəbəyə qalxır. Gördüyünüz mətbəx idi. Belə bir geniş dəhlizimiz var. Mətbəxində, otağında qapısı dəhlizə açılır, görürsünüz. Burada isə sağ tərəfdə sanitar qovşağımız yerləşir. İşıq yanmır, yaşayış olmadığı üçün işığı söndürürlər. Bir daha göstərəm mətbəx. Və otaq. Ümumi sahə 48 kvadratdır. Qiymət, son qiymət 48 min manatdır. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.